İnfo Xəbər kanalımıza xoş gəlmisiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Dünən mayın 24-də Azərbaycanla Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyalarının ilk görüşü keçirilib. Tərəflərə dövlət komissiyalarının sədrləri qismində başnazir müavinləri Şahin Mustafayev və Mihir Qriqoryan təmsil ediblər. Ermənistanın bəzi kivləri Azərbaycan başnazirinin müavini Şahin Mustafayevin personasına xüsusi diqqət ayırıb, onun dərcüməyi halını dərc ediblər. Məsələn, Hraparaq qəzeti Şahin Mustafayevin Ermənistanda doğulduğunu və orada orta məktəbə getdiyini xüsusi qeyd edib. Mustafayevlər ailəsinin Noyanberyanın Cücevan kəndində yaşamış yeganə Azərbaycanlı ailə olduğunu vurğulayan qəzet, onun atasının heyvandar varlıqla məşğul olduğunu da xatırladıb. Şahin Mustafayev erməni dilində yaxşı danışa bilir, erməni tarixini və erməni diasporunu yaxşı bilir deyə Hraparaq Azərbaycan başnazirinin müavini haqqında qeyd edib. Təəccüblüdür ki, prosesin uzun sürəcəyə, sülh sazişi və demarkasiya işlərinin illər çəkəcəyi ilə bağlı bəzi proqnozlara baxmayaraq, Brüsseldən cəmi 2 gün sonra, mayın 24-də sərhəddə komissiya sədrlərinin tələsik görüşü təşkil olundu. Görünən odur ki, Azərbaycan tələsir və Ermənistan tərəfinin prosesi dayandırmağa nə istəyi, nə də imkanı var deyə qəzetin dünənki görüşlə bağlı şərhində bildirilir.